Bir naşının dil bilməzin odunda yanan olmaq dəhşət imiş qadası. Nə gözəldir atsız, ruhsuz yaşamaq, qanan olmaq dəhşət imiş qadası. Mərd seçilib dosta etibarında, Allah verib bərəkət var barında. Baharsızın, çəmənsizin qarında donan olmaq dəhşət imiş qadası. Adam gördüm gecəsində sabah yox, eşitməyə nə aman yox, nə ah yox. Səni illə anmayanda günah yox, anan olmaq dəhşət imiş qadası. Ayıl oğlu gileylənmə, köçüm çək, yol boyunca yaxşılıq əy, nazın çək. Hər gələnə bir ömrü kərki tək, yonan olmaq dəhşət imiş qadası. Nə gözəldir atsız, ruhsuz yaşamaq, qanan olmaq dəhşət imiş qadası. Qanan olmaq dəhşət imiş qadası.